Alta ləqəbli kapitan Nihat Babayev, müharibənin tam 30 günü düşmənin kabusuna çevrilən kəşfiyyatçı, keçirdiyi xüsusi əməliyyatlarda tək başına yüzlərlə düşmənin canlı qüvvəsini silah-sursat ambarlarına darmadağın edib. Peşəkar snayperçi kəşfiyyatçı kimi tanınan Nihat 4 müxtəlif xarici ölkədə xüsusi təyinatlı kursların iştirakçısı olur. Elə son döyüşünə də əsl kəşfiyyatçı qəhrəman kimi hamıdan öndə yollanır. Oktyabrın 3-də cəbhədəki ən çətin əməliyyatlara qatılır. Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan istiqamətindəki ilk əməliyyatlarında yüksək mövqelərdəki 8 erməni postunu tək başına götürür, düşmənin 250-dən artıq canlı qüvvəsini məhv edir. Oktyabrın 29-da gecə saatlarından Şuşa istiqamətində gedən döyüşlərdə düşmənə böyük itkilər verən cəsur kapitan son damla qanına dək vuruşaraq qəhrəmancasına şəhid olur.